Gürcüstanın paytaxt şəhəri Tiflis Kanal S-i necə qarşıladı? Tiflis haqqında nələri bilmək vacibdir? Sağlam həyat verilişinin əməkdaşları çəkilişlərə ilk olaraq hardan başladılar? Sovetlər dönəmindən həkimlərin təkmilləşməsi ilə məşğul olub, hazırda da öz yüksək nüfuzunu saxlayan klinika hansıdır? Klinikanın baş direktoru David Piradzenin Kanal S-ə müsahibəsi. Мы очень рады, что Канал С сегодня гостит у нас. 20-dən çox professorun tələbatını ödəyən laboratoriya necə olmalıdır? Dünya səviyyəli müalicə və diaqnostika haqqında məlumatlar sağlam həyat verilişinin bu buraxılışında.